Hansi Flick'in Barcelonası ötən ilki möhtəşəm formasına geri qayıdır, yoxsa bu müvəqqəti illüziyadır? Gəlin birlikdə Barcelonanın son 2 ayını bir qədər analiz edək və başa düşməyə çalışaq ki, komandada nələr dəyişib, nələr isə yerində qalıb. Siz kanalımıza abunə olun, biz isə Barcelonanın detallı analizə keçək. İlk öncə gəlin başlanğıc dövrünü götürək. Baxmayaraq ki, Barcelona bu verilişin çəkildiyi anda, yəni Superkubokdan öncə 7 matçı dalbadal qazanıb və onların son 3-ünü quru hesabla qazanıb və onların içində əlbəttə ki, çox fantastik, çətin bir oyun var idi Villarreal qarşı səfərdə. Biz Barcelonanın geri dönüşü, bir qədər dəyişiklik dövrünü bir qədər əvvəl hardasa Celta Vigo ilə səfər 4-2-sindən başlayırıq. Çünki ondan sonra Athletic Bilbao darmadağın olundu və o yeni Barcelonanın bir qədər dəyişilmiş elementlərini ipucu ilə göstərdi. Amma əlbəttə ki, ondan sonra Chelsea-dan darmadağın olmuşdu. Bildiyimiz kimi Hansi Flick çox dogmatik, öz stilinə sadiq futbol sərgiləyir və dəfələrlə də bildirir ki, o öz stilindən heç bir yerə geri dönən deyil və onun da stili nədən ibarətdir? Bildiyimiz kimi yüksək xətt, rəqibi süni oyundan kənar vəziyyətdə tutmaq, eyni zamanda mərkəzi man marking, yəni adama-adam pressingi ilə rəqibi boğmaq. Bu son oyunlarda Barcelonada alınır, amma eyni zamanda bir növ Barcelonanın hazırki son 2 aydakı forması və oyunlarına baxsaq, həm ötən mövsümün möhtəşəm Barcelonasının işaretlərini görürük, həm də bu mövsümün əvvəlinin turbulent Barcelonasını görürük. Mən nəyi nəzərdə tuturam? Gəlin əvvəlcə Celta Vigo ilə maçda komandanın buraxdığı qolu bir daha nəzərdən keçirək. Burada yenə də Celta Barcelonanın yüksək xəttini qırır və mən daha çox sizin diqqətinizi qolun müəllifi olacaq Carrera'nın zərbədən öncə nə qədər 2-3 saniyəyə malik olduğunu göstərmək istəyirəm. Bir növ 2-3 saniyə bizə əbədilik gəldi. Çünki müasir tamaşaçı olaraq biz bunu öyrəşməmişik də. Futbol hardasa 2000-lərin belə bir növ onlara kimi belə idi. Hardakı futbolçuların kifayət qədər vaxtı var idi. Amma burada Carrera, yəni dünyada bütün vaxt ondaydı ki, adam uzaq dirəyi dəqiq nişan alsın, hansını ki etdi. Digər tərəfdən Barcelona son oyunlarda, yəni Osasuna ilə maçda da, yəni hardasa həmin oyundan bir ay yarım sonra yenə də Pedri bu dəfə topu uzaqlaşdırmaqda çətinlik çəkir komandanın vurduğu kornerdən və komanda az qala öz qapısına yenə də təkbətək buraxır. Digərində isə ən son oyunda nümunə göstərək. Düzdür, burada artıq dəyişilmiş Barcelonanı hardasa görməyə başlayırıq. Çünki əvvəlki iki epizodda görürdük ki, Barcelona'da 2-3 oyuncusu birdən yüksək həyata tutulurdu. Burada bir qədər hardasa komanda orta blokda oturub, amma komandanın sadəcə bəxti gətirir ki, burada Villarreal fərqlənmir. Amma ədalət naminə deyək ki, Hansi Flickdə bir neçə element birdən-birə dəyişməyə başlayır ki, onlar da Barcelonanı bir qədər də universallaşdırır və o mövsümün əvvəlindəki krizisi bir qədər yumşaldır. Söhbət nədən gedir? Bildiyimiz kimi Barcelona 4-2-3 taktikasıyla oynayır. Bu hər kəsə məlumdur. Amma son oyunlar və Athletic Bilbao ilə birinci dəfə olaraq Hansi Flick bu eksperimentə getdi. Chelsea ilə də cəhd etdi, amma alınmadı. Chelsea alınmamasının səbəbi də ondan ibarət idi ki, pressingin atası Rafinha meydanda yox idi. Bu taktika hardasa 4-1-4-1 taktikasına çevrilir. Cinah vingerləri bir qədər yuxarı qalxırlar. Eyni zamanda 8 nömrələr meydanın mərkəzini özlərinə götürür və komanda nominal Dani olmuşsuz belə deyək də, nominal 10 nömrəsi oynayır və eyni zamanda arxanı da adətən Frenkie de Jong komandada müxtəlif vəzifələrdən asılı olaraq, məsələn, bu rolun öhdəsindən Eric Garcia da gələ bilər və bəzən Casado da bu rolda sınana bilir. Komandaya daha çox müdafiə lazım olanda. Nəticədə Barcelona pressingdə eyni intensivliyi göstərsə də topu itirdiyi halda bir o qədər əvvəlki kimi lüt tutulmur. Bunu dediyimiz kimi Athletic Bilbao ilə oyunda ilk dəfə Barcelona uğurlu şəkildə sınadı. Xatırladaq ki, həmin oyunda adətən Athletic Bilbao Valverde'nin rəhbərliyi altında çox etibarlı müdafiə komandası sayılır. Ötən mövsüm XG-yə görə, yəni öz qapısında buraxılan epizodlara görə və bu mövsüm Barcelona ilə oyuna qədər XG-yə görə, həmin göstəriciyə görə İspaniyada bir nömrəli komandaydı, yəni ən az qapısına gol epizodu buraxmış komandaydı. Amma Barcelona ilə maçda Athletic Bilbao 7 dəfə oyundan kənar vəziyyətə düşür. Barcelona 3-ünə qarşı bu bir qədər həm köhnə Barcelona elementləridir, həm də Athletic Bilbao'nun yeni Barcelona 4-1-4-1 formasiyasına uyğunlaşa bilməməyinin göstəricisi idi. Daha bir dəyişiklik nədən ibarətdir? Əgər komanda sağ cinahda hücuma keçmirsə və ya hücumun ilk fazasında, build-upda əvvəllər Barcelonada klassik ötən mövsüm, hətta bu mövsümün əvvəlində 2 mərkəz müdafiəçisinə adətən dayaq yem müdafiəçisi funksiyasını yerinə yetirən oyunçu oynayırdısa, o qoşulursa da doğrusu onlara və cinah müdafiəçiləri yuxarı gedirdisə, bu dəfə arxada təhlükəsizliyi qorumaq üçün 3-2-5
taktikası formalaşır və burada Baldeyə icazə verilir ki, hücuma qalxsın ki, bütün sol cinahı bağlasın və Rafinha sağ yarım cinahda və eyni zamanda nominal 10 nömrə funksiyasında sərbəst şəkildə hərəkət edə bilsin və eyni zamanda dediyimiz kimi nominal 10 nömrənin olmaması bu Flikin şuurlu qərarıdır. Bəzən dayaq yarım müdafiəçisi mövqeyində Frenkie de Jong'a və ya Eric Garcia'ya kömək edən oyunçu Olmodur, hansı ki nominal 10 nömrədir. Yəni Barselona heyətində gedən balaca dəyişikliklərdən danışanda bunlar mikroskopik analizlə görünür, amma yenə də komandanın arxasını bir qədər etibarlı edir və yüksək xəttin boşluqlarının, belə bir fəsadlarını bir qədər yumşaltmış olur. Maraqlıdır ki, həmin Bilbao oyununa istinad edərkən onu qeyd etmək lazımdır ki, Eric Garcia dayaq yarım müdafiəçisi mövqeyində çıxır və Eric Garcia'nın iki xüsusiyyəti var ki, hansına görə ki, onu Hansi Flick çox yüksək dəyərləndirir və dayaq yarım müdafiəçisi mövqeyində oynadır. Birincisi ball carrying ability, yəni topu ayağında hücuma daşımaq bacarığı. İkincisi isə situativ individual pressingi düzgün seçə bilmək. Məsələn, baxın Atletico Bilbao ilə maçda 3-cü qolun bünövrəsi məhz Garcia'nın pressingindən başlayır. Formasiyanı geri qaytararaq əlbəttə biz bir qədər müdafiəçilərdən danışmaq istəyirik. Çünki Barselonanın ən başı bəlalı mövzusu əlbəttə ki, müdafiə xəttidir. İndi hazırda Hansi Flick 3 mərkəz müdafiə opsiyasından istifadə edir. Sol mərkəz müdafiəçisi üçün. Onlardan birincisi əlbəttə ki, hərəsində öz funksiyası var. Əgər komanda bir qədər dərində oturmaq istəyirsə, yəni hesabı qorumaq istəyirsə, bir qədər arxasına etibarlı etmək istəyirsə, burada əlbəttə ki, vazkeçilməz fiqur Araujodur. Araujo orta və aşağı blokda çox effektivdir. Adamın ən böyük problemləri yüksək xətt oyununda baş verir. Digər yandan əgər topu yuxarı daşımaq, hansı ki, Kubarsi fantastik şəkildə edir, amma onunla yanaşı ona kömək olaraq topu yuxarı daşımaq lazımdırsa, bunu Eric Garcia edir. Bu adətən hardasa rəqibi mərkəz zonada qarşılayan, adətən avtobus parkovka edən komandalara qarşı effektivdir. Çünki Garcia bilir ki, topu bura qədər daşısa, onun qabağına ən az bir müqavimət çıxmayacaq. Müqavimət çıxacağı təqdirdə də Garcia'nın kifayət qədər texnikası və intellekti var ki, düzgün pas kanalı tapa bilsin. Üçüncü plan isə hansı ki, indi sınanır və sizin bəzilərinizə soruşmuşdunuz bizdən ki, bu nə qədər uzun müddətli plandır. Gerard Martin bildiyimiz kimi nominal olaraq sol cinah müdafiəçisidir. Gerard Martinin Hansi Flickə uyuşan tək özəlliyi, ən böyük özəlliyi sol ayaq, sol cinah müdafiəçisi olmasıdır. Çünki Inigo Martinez sol ayaq, sol cinah müdafiəçisidir. Araujo ən prime'ında belə sağ ayaqdır. Ən çox pas atdığı həmin Flick'in sistemində sol cinah, mərkəz müdafiəçisinin bir qabağındakı 6-8 nömrədir, digərsə sol cinah müdafiəçisidir və düşünün bir sağ ayaqdansa sol ayağına pas atmaq daha rahatdır. Amma Martin ən böyük özəlliklərindən biri sol cinah müdafiəçisi olduğuna görə mərkəz müdafiəçisi kimi də bunu yaxşı translyasiya edə bilir. O da ki, lazım olan anda, topsuz olanda rəqibi düzgün pressinq etməkdir. Bu epizoda baxaq və burada qol əslində məhz Martinin pressinqi sayəsində baş verir. Və əlbəttə ki, otaqda fil var. Bir növ Barselonanın gör bu qədər effektiv yaxşılaşmasının bir nömrəli səbəbi iki fundamental oyunçunun zəddən geri qayıtmasıdır. Bu ilk öncə pressing maşını olan Rafinhadır, ikinci isə Pedri'dir. Əlbəttə ki, Pedri Barselonanın bütün müdafiədən hücum keçidinin, rəqibin bu orta 3-1-dən hücum 3-1-ə keçidini, ümumiyyətlə komandanın beynidir, komandanın düşünən beynidir. Pedri'nin məncə əlavə təqdimatı heç Barselona yaxından izləməyən azarkeşidə belə ehtiyacı yoxdur. Rafinha isə qeyd etdiyimiz kimi pressingin əsasıdır. Çünki Yamal adətən pressingdə triggerə reaksiya funksiyasını yerinə yetirir. Biz bunu dəfələrlə göstərmişik. Qısa şəkildə göstərsək, nədən ibarətdir ki, rəqib topu qapıdan pasla çıxarmaq istəyəndə Rafinha birinci pressingə gedir, ona reaksiya verərək onunla paralel Yamal oynayır. Sonra isə komandanın nominal 10 nömrəsi bu Pedri ola bilər, bəzən Olmo ola bilər. Onlar mərkəz hücumçusu ilə arxadan ikinci xətti formalaşdırırlar və nəhayət 2, 6, 8 nömrələrdə üçüncü xətti formalaşdırır ki, hansı ki, həm Barselona müdafiə xəttinin yuxarı qalxmasına kömək edir. Yəni bu anda komandanın oyunçularının başının üstünə top atmaq çox çətindir. Düşünün, əgər rəqib top buradadsa, iki nəfər birdən onun üstünə keçirsə, o necə dəqiq pas atmalıdır ki, həm buradan keçsin, həm buradan keçsin, həm buradan keçsin. Və bunun triggeri, bunun başlanğıcını qoyan adam Rafinhadır. Çünki biz Rafinhanın olmadığı dövrdə Yamal'da görmüşdük ki, Yamal adətən 1-2 saniyə pressingə gecikir və müasir futbol dilində 1-2 saniyə hər şey deməkdir. Yəni loru dildə desək nədir? 1-2 saniyə gecikirsə, buradan oyuncu 1-2 ilə pas ataraq artıq bu xəttə qalxır və bu xətt neytrallaşdırılıbsa, mərkəz hücumçuda buradadsa, artıq Barselonanın arxası o qədər də effektiv, o qədər də etibarlı olmur. Real Madrid haqqında danışanda biz
Pinto'dan danışmaq istədik, amma fikirləşdik ki, bu taktik analiz o qədər maraqlı olmaz, amma Real Madrid videosunda Pinto'nun adının nə qədər hallandığını nəzərə alaraq bir qədər də Tuzdan danışmaq istəyirik. Julio Tuz bildiyimiz kimi Barselonanın futbolçularının sağlığına məsuliyyət daşıyan əsas adamdır. Maraqlı element nədir? Həm Real Madriddə, həm də ki Barselonada bunlar bildiyimiz kimi ağ qanadda bir-birindən ən maksimal uzaq qütblərdə yerləşən iki klubdur. Amma Madriddə də Pinto'nun komandaya məşqçi korpusu yox, hansı ki adətən məşqçi korpusunun tərkibində gəlir komandanın baş həkimi. Bunu klub prezidenti götürmüşdü. Barselonada da analoji olaraq Laporta Tuzu götürmüşdü. Maraqlı idi ki, ötən mövsüm Tuzun səlahiyyətləri limitli idi. O daima Flick'in və onun komandasının göstərişlərinə qulaq asırdı. Amma ötən mövsümün sonunda, bu mövsümün əvvəlində Tuz yalnız Laportanın özünə hesabat verirdi. Onun səlahiyyətləri maksimal genişləndirildi və Chelsea məğlubiyyətindən sonra Hansi Flick Laporta ilə uğurlu şəkildə özü üçün danışıq apararaq Laportanı razı sala bildi ki, o Tuzun səlahiyyətlərini yenə də ötən mövsümki səviyyəyə salsın. Görünür ki, tam səlahiyyətlər veriləndə, yəni tam hakimiyyət veriləndə Tuz bundan nəsə sui-istifadə edir və bunun nəticəsində də komandanın bu qədər anormal saylı zədələri var və bu da onu düşünməyə rəvac verir ki, əgər hər hansı bir katastrofa olmasa, hər hansı bir böyük bir faciə olmasa, Barselona mövsümün ikinci yarısında zədələr epidemiyasından o qədər də əziyyət çəkməyəcək. Sizin fikrinizcə Barselona ötən ilki möhtəşəm formasını bu ilin ikinci yarısında bərpa edə biləcəkmi? Hansı ki ona Avropanın ən yaxşı 2-3 klubundan birinə çevirəcək, yoxsa Hansi Flick'in malalama əməliyyatı bu dəfə tam işləməyəcək və komandanın möhtəşəmliyi üçün bir neçə transferə yenə də ehtiyacı var. Fikirlərinizi şərhlər bölməsində bildirməyi unutmayın. Əlbəttə ki, videomu bəyəndinizsə like düyməsini sıxın və kanalımıza abunə olun ki, belə videoları buraxmayasınız.